Lakin tarixdən də məlumdur ki, bu tip lakonik məzmunlu kitabələrdə adətən memarların adları qeyd olunur. Buradan da belə nəticəyə gəlmək olur ki, Davudun oğlu Məsud Qız qalasını inşa edən memardır. Bu kitabənin yazı üslubu və xəttini 12-ci əsr yazısına yaxın olduğunu düşünən mütəxəssislər Qız qalasının məhz 12-ci əsrdə tikildiyi fikrini səsləndirirlər. İçəri şəhərin qədim qala divarlarının cənub-şərq hissəsində, dənizkənarı bulvarın yaxınlığında yerləşən tarixi abidənin divarlarının hündürlüyü 30, qalınlığı isə 5 metrdir. İki hissədən ibarət olan Qız qalasının əsas hissəsi silindir formasında, digər hissəsi isə dəniz tərəfi uzanmış uzunsov dayaq divarı şəklindədir. Bu cür formaya əsasən müdafiə tikililərində, istehkamlarda rast gəlmək mümkündür. Qalanın silindir formalı hissəsi içəridən günbəzlərlə 8 mərtəbəyə bölünüb. Son araşdırmalar göstərir ki, Qız qalasının yuxarı hissəsi əvvəllər tamamilə başqa formaya malik olub və qalanın o vaxtki vəziyyəti keyfiyyətli müdafiə qurmağa imkan verib.